klaslı 4-cü uşaq rəsmi testi var olan 11-16 yaş uşaqlar arasında olan uşaqlar üçün təşkil olunmuş plenerin açılış mərasimidir. Hansı ki, gördüyünüz kimi burada 10 uşaq özün sınayacaqlar. Bu uşaqlar hansı ki, 1500-ə qədər uşaq festival çərçivəsində səbəqəyə əsər göndərmişlər. Bu əsərlərin tərəfin 500-ə qədər əsər seçilmişdir və hər yaş qrupu üzrə bir 10 ən yaxşı rəssamı, altı rəssamı seçmişik ki, onlar da festival çərçivəsində plenerə qatılırlar. Bildiyiniz kimi, sərgi iştirakçıları diploma təqdim olduqlar, festival iştirakçıları isə həm diplomla, həm də hədiyələrlə təqdim olunacaqlar, ən yaxşı yerlərin sahiblərini uşaqlanmışlar. Tədbir Azərbaycan Mədəniyyət Nazirliyi, Azərbaycan Dövlət Rəsm Qalereyası, Xətayət Rayon İcra Hakimiyyəti, Azərbaycan Rəssamlar İttifaqı, Naxçıvan Rəssamlar Birliyi, Azərbaycan Dövlət Televiziyası və s. təşkilatların təşkilatçılığı ilə baş tutmuşdur. Gördüyünüz kimi tədbir çox rəngarəngdir. Bu üzrə keçirdiyiniz tədbirlərdən görür ki, tədbirdə bir dəyişənlik var. Əslində bu tədbiri biz açıq havada eləmək fikirləşirdik. Daha çox maraqlı olacaq ki, yoldan geçən, yolda görən, elədir ki, bu bir sənədin daha da incəliklərini bu şəhər cəmatına, şəhərin qonaqları üçün maraqlı olacağını düşünürdük. Ancaq hava şəraiti imkan vermədi, biz bu gündə içəridə tədbir getirməyə məcbur olduq. Yenə tədbir əladır, uşaqlar da baxıram hamısının əhval ruhiyyəsi yerindədir. Bugün boş gündür, əslində duranda bu istivalın özəlliklərdən biri bu, Vətən müharibəsində qələbəmiz də bu tədbirlərin içərisində, uşaqların işlərinin içərisində gördük. Bu bizim üçün də böyük bir sevinc oldu. İndi bizim qonaqlarımız da var. Hansı ki, bizim bu tədbirə qoşulan fəal dərnəklərdən biri. Beləsvar rayonun Xırmandarlı kəndinin uşaq yaradıcılıq dərnəkəbinin müdürü Akif müəllim də buradadır. Bu özü dəşkilərini deyəcək. Biz də bir məktəb olaraq bu günkü edirsən bir də istirak edirik. Məndən öncəki rəhbər zərəfində çıxışında ilan elədi ki, bu tədbir Azərbaycan Respublikası üzrə özümüzü uşaq rəsəlinin müsabiq tədbirətində festival keçirilir. Deməli, bildiyimiz kimi, festival Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Rəssamlar İttifaqı, Fəfayət İcra Hökuməti və Ədəb Sənət Mərkəzinin təşkilatçısı keçirilir. Plenerin sərgilənən sərgidə, istirak edən hər bir şahidə, hər istəyirsən uğurlar arzu verir. Biz məktəb olaraq uzun bir zamandır bu mərkəzlə sıx əlaqə saxlayırıq. Mərkəzin bütün tədbirlərində biz istirak edirik və bundan da gəlin ki, iştirakımda davamlı olacaq. Nazirliyəm, bütün iştirakçılara, rəssamlara uğurlar, gələcək işlərində müvəqqət lazım. Uğurlar olsun, əzizlər. Söz bizim Xətay Qaradılıq Studiyasının baş müəllimi, Əbdül müəllimi, hansı ki bizim bu tədbirlərin keçirilməsində böyük dəstək durur, hansı gənclərə suallarına cavab verir, problemlərin hər biri seçiləndə, seçilməyəndə onların nə yarımçıqları var, onları dökməyə çalışır. Haradasa bir uşaq zəifdirsə, hamısı cavab gedir. Təşkil uşaqları təzədən burada qəbul edir, bu adam fikirlərini deyir, onlara dəstək durur. Onların gələcəkdə daha yaxşı işləməsi üçün köməkli göstərir. Əbdül müəllimə dövlət sözlərini bu desin. Hər vaxtınız qeyir, uğurlar arzulayıram. Yəni, məqsəd nədir? Məsələlərdən ibarətdir. Xətai Sənət Mərkəzi ildə 25 sərgi keçirir. Təqribi 26-24 belə də olur. Və burada bir dənə təsəvvür eləyin ki, hər sərgidə 1500-ə qədər uşaq rəsimləyir. Əgər bu sərgilər olmasaydı, o 1500 uşaq nəzərdən kənarda qalmışdı. Yəni, bunların bir yerə cəmləməyi, onlara stimul verməyi, onları hərəkətə gətirmək, özlərinə güvən yaratmaq üçün bir iş görür bu Xətai Sənət Mərkəzi. Və biz bu dəfə bu seçimi belə keçirdik və dedik, bir etüd tipi, plenet tipi bir tədbir eləyək və burada ən yaxşıları iştirak edəsin. Mən deyə bilmərəm bunlardan biz ən yaxşıları, bəlkə elə yaxşılar var, qalıb kənarda bilməmişik, ya o bilməyib, iştirak eləmir. Amma məqsədimizə nail olur ki, biz incəsənəti burada istimailəşdirə bilirik. Geniş auditoriya kütləsi, bu tədbirlərdə vətən hissi, qələbə hissini
aşıya bilirik. Və buna nail olur. İndi bu gün çalışan uşaqlara nə istəyərdim? Tək bu gün yoxdur, nə hesab olacaq uşaqlara? Onlar da eləyərdim ki, çalışsınlar, öz beyinlərini işlətsinlər. Hansısa internetdə gördüyü bir yerdə şəkilə rast gəldi və ya kimsə kopya deyirikdə, kimsə əsərini götürüb təzdən çəkib, belə yox. Mən dünənki uşaqlara dedim bugünkülərə də. Epik görüb çəkmək deməkdir. Qısa müddətə gördüyünə əksələtdirmək. Biz indi bu etüdü biraz geniş mənada veririk, çünki uşaqlar çoxu Şanı görməyib, Qarabağı görməyib, amma məlumat çoxdur. Televiziyadan, mətbuatdan izləyib bilirlər. Və məqsəd yenə bunların beyninin daha çox inkişaf elətdirilməsidir. Təsəvvürlərini, sonra necə deyək, yaradıcı yanaşmaları bizə lazımdır. İndi uğurlar arzu edirəm, deyəkdir ki, uşaqlardan bəri yoxdur, qalibiyyə, qeyri-qalib. İçindən gözəl rəssam çıxacaqsa, gözəl sənət günaz, ümumiyyətlə, incə sənəti başa düşən, o təbliğ edən çıxacaqsa bizim xeyrimizdir. Burada tək uşaqlar qazanmır, həm də biz qazanırıq. Nəyə görə? Biz öz işimizdən fəxr edirik ki, belə bir iş gördük və bunun da bəhrəsini oxuduq gözümüzün qabağında. Uğurlar arzu edirəm, sağ olun. Hələlik biz tədbirin bağlı eləyik, imkan verilir ki, uşaqlar işlərini işləsin. Bir saatdan sonra uşaqlar işlərinin qərarına buraya gidip bağlanış mərasimi, mükafatdan sonra mərasimi olacaq. Sağ olun.
plenerimizin ikinci günü 11-16 yaş uşaqlar arasındaşma tədbirimiz başa çatdı. Bizim indi mükafatlandırma mərasimimizdir. Nəzər çatdırım ki, komissiya üzvləri, iki dənə qulağımız var. Əli müəllim Hüseynov akademiyada prorektordur. Baş müəllimdir. Usta müəllim də baş müəllimdir, dosentdir, elm müdafiə edir. İllər namizədidir. Adam əsərə daha ideal qiymət verir. Biri var ki, uşağı əsərə baxan kimi, biri var artıq festivala qatılmış bir əsərə qiymət verilən kimi baxdıq. Mən elə biləm ki, heç kim narazı olmayacaq. Seçimlərimiz bitdi. Bugün üçüncü yerin sahibi Sadıqova Arzu. Sizin diplomunuzdur. Şəfatın da yaxşı İkinci yerim qalibi Səidə. İkinci yerim qalibi Səidə. Tut diplomat təsdiq göstərsin. Birinci yerin qalibi Kamilla. Bir də Malbetsin. Malbetsin. Tədbirə dəstək duran yağlı boya. Qolalı məhsuludur. Bu məhsul bizə dəstəksi durubdur mükafatların verilməsində. Bundan sonra biz heç kimi mükafatsız qoymayacağıq. Abdullayeva Zəkiyyə. Hədiyəs, diplomus. Qadirova Cöhər. Dadaşova Əfsanə. Qalan indi biz çox istəyərdik ki, siz daha yaxşı işləyəsiniz, işləmirsiniz. Yəni, kimi, seçdiyimiz seçim komissiyamız bizim şey kimi eləmədi. Yəni, biraz da mükəmmər komissiya bunu istifadə edir ki, bu seçimlər daha yaxşı olsun, kimsə şübhəsi olmasın ki, o adamlar daha real bir akademiya tələbəsinin seçim elədilər, bax, müəllimlər. Təşəkkür edirik.